açıqlama məsələsinə gəldik. Bizim o zamanlar bir ə, pərişanlığımız var idi ki, Xankəndiyə qədər Xankəndə olmadan yarımçıqdı. Niyə Xankəndinə girmədik? Bəli. İki sonra belə bir açıqlama verildi. Hökmat Haciyev tərəfindən. Necə qiymətləndirirsiniz? Hökmat Haciyev elə deməlidir. Dövlət yetkilisidir. Bə. Amma biz bilirik ki, bizim xüsusi təyinatlılar Xankəndinə girmişdi. Orda da faktiki mülki əhali qaç, çıxmışdı. Az bir adam qism var idi. Amma mülki əhali var idi ordu təbiəti ki. O da bilir idi ki, bir tərəfdən dünyanın baskısı var idi. Mhm. İkinci tərəfdən Rusiya ordusu artıq dəhilizən girmişdi. Elə də vəziyyət idi ki, bizim orada artıq Rusiyanın döyüşmək halımız yox idi. Yəni real vəziyyət budur. İri güclər də görürsüz çalışır. Azərbaycan nə qədər irəli gedir getsin, amma bunların əsas istəyi orada Erməni kimliyi qalsın. Az miqdarda olsun olsa qalsın. Biz istəmirik Erməni ilə bir yerdə yaşayaq. Amma dünyanın da bir mövqeyi var, güclərin mövqeyi var. Biz də hesablaşmaq məcburiyyətindəyik. Bizim üçün rahatdır. Biz rahat deyirik ki, raddosin Ermənə çıxıb getsin. Amma bu baskı dövlət yetkililərin üzərinə düşür. Onlar da təbii ki, müəyyən qədər unionansları hesablayırlar. Nəticə etibarilə bizim bölgədə ermənlər qalmayacaq. Həki bu, bu Qara Bağda. Ermənistanın özündə qalmır, ermənləri qasıb çıxıb gedirlər. <coughs> İndi hə. də Laçın dəhrizə alınma sonra ermənlər tam mühasirədədir. Yəni biz bu söz-söz güşəşdirmə söz ilə bir şeyə nail olmuruq. Reallığı görürük ki, yəni Azərbaycan addım addım cırmaxla cırmaxla irəli gedir. Yəni bizə başqa imkan vermirlər. Bəli. Hə. Bizim də o potensialımız, o gücümüz yoxdur bütün dünyaya qarşı vuruşaq. Baxıb görürük ki, indiyana qədər həm ermənin arxasında idi, erməni müdafiir. Amma indi zaman keçir, yavaş-yavaş görürsüz, dünya da öz marağına yanaşıb, Azərbaycanla da hesablaşır və bizim maraqlarımızla keçici təmin olunur. Ona görə biraz gec də olsa, təbii ki, səbirə yanaşmağı da öyrənməliyik və nəticəyə etibar edirəm. Mən çox optimistəm. Orda ermənlərin at və atmaq yeri yoxdur.